mən Rusiyanın Ukrayna arasında hər hansısa bir barışın, sülhün indiki məqamda, indiki situasiyada olacağına inanmıram. Ukrayna cəmiyyətinin 78%-i Rusiyaya hər hansı bir güzəşliyin edilməsindən qarşıdır, torpaq verilməsindən qarşıdır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamim sizinləyəm. Qonağım isə siyasi analitik Temur Qasımlıdır. Temur bəy, xoş gördük sizi. Xoş gördük Şamo bəy, sizi və izləyicilərə salamlayıram. Təşəkkür edirəm. Temur bəy, 4-cü aydır ki, artıq Rusiyanın Ukraynanın şəhər və qəsəbələrinə hücumu davam etməkdədir. Ancaq hələ ki, heç bir tərəfdə üstünlüyün olmadığı müşahidə olunur. Nəzərinizcə vəziyyət dəyişmək üzrədir, yoxsa necə? Çox yaxşı sualdır Şamo bəy. Artıq 111-ci gündür səhv eləmirəmsə, demək, Rusiya-Ukrayna müharibəsi davam edir. Belə götürək də, Rusiya-Ukrayna prezidenti Vladimir Zelenskinin istinadən deyir ki, bizim 20%-imiz hal-hazırda işğal altındadır. Ancaq biz işğalda olan torpaqlarımızı geri qaytaracaq. Hələlik Rusiya-Ukrayna müharibəsi davam edir. Ukrayna tərəfinin bildiyinə görə 32 min insan, Rus daha doğrusu, vətəndaşı, Rus əsgəri həlak olur. Mən düşünürəm ki, Rusiya-Ukrayna müharibəsində hələ qalib gələn yoxdur. Rusiya da tam qalib gələ bilmir. Geri də çəkilmək üçün geri çəkilə bilmir. Ağır sanksiyalar və digər problemlər var. O görə Rusiya-Ukrayna müharibəsində hələ həlledici döyüşdür və həlledici məqamlar hələ irəlidədir. Ümumiyyətlə olaraq, hər iki tərəf qalib gələ bilmir. Onsuz da bu müharibədə gezi-tezən ya Rusiya qalib gələcək, ya Ukrayna qalib gələcək. Mənim düşüncəmə görə həlledici məqamlar, döyüşlər avqustlarında olacaq. Temur bəy, qərb liderlərinin son açıqlamaları göstərir ki, bu müharibənin davam etməsində maraqlı deyillər. Sizcə bu nədən əl gəlir? Çünki qərb özü də bu Rusiya-Ukrayna müharibəsindən zərəri çıxırlar. Qərb özü də burada enerji məsələlərinə və digər məsələlərdən asıllıq var. Burada qərb deyəndə əsasən, əgər Vaşinqtonun burada təsiri olmasa, qərb dövlətləri bu Rusiya-Ukrayna müharibəsində bir dəqiqə olsun belə Ukraynaya yanında dayanmazlar, dəstək verməzlər. Ona görə də bu problemli məsələlər var. Son zamanlar diqqət edirsinizsə, qərb dövlətləri, İtaliya, Yunanistan, Ukraynaya deyir ki, torpaq verin. Barışın bir müddət ABŞ keçmiş dövlət katibi Henry Kissinger bu fikri bildirdi. Amma bilirsiniz də, dünən Yusuf Biden də belə bir fikir bildirdi ki, Zelenski bizə qulaq asmalı belə bir sistem elədi. Ona görə də bu məsələ var. Digər tərəfdən isə burada əsasla belli Paris Rusiya-Ukrayna müharibəsi olmasında maraqlı deyil. Belli Parisi burada əgər qalib gələcəksə Rusiya, demək Ukrayna, Ukrayna, London, demək Vaşinqton və hətta Varşava bir təhlükəsizlik bir sistemi Berlinlə Parisi oyundan kənara çıxardacaq. Ona görə də Berlinlə Paris də oyundan kənara qalmaması üçün Rusiya-Ukrayna müharibəsini tez bitməsini istəyir. Elə yeri gəlmişkən NATO-nun baş katibi Stoltenberg Alyansın Helsinki-də keçirilən mətbuat konferansında bildirib ki, Ukraynada sülh mümkündür. Məsələ onun qiymətinin nə olacaqdır? Biz bu sülh üçün nə qədər ərazi, azadlıq və demokratiya ödəməyə hazırıq? Bu fikirlər Qərbin Rusiyaya artıq güzəşdə gedəcəyini göstərir. Sizcə nədən hazır ki, durumda Qərb Rusiyaya güzəşdə getməyə meyillənir? Çünki bu müharibənin əsasən bu son zamanlarda Rusiyanın mən belə düşünürəm ki, Xersonun digər əraziləri işğal etməsidir. Qərbin bəzi fikirlərini tərəddüd yaradıb. Ancaq mən Rusiyanın Ukrayna arasında hər hansısa bir barışın, sülhün indiki məqamda, indiki situasiyada olacağına inanmıram. Ukrayna cəmiyyətinin 78%-i Rusiyaya hər hansı bir güzəşliyin edilməsindən qarşıdır, torpaq verilməsindən qarşıdır. Ona görə də mən düşünürəm ki, Rusiya ilə Ukrayna arasında hər hansısa bir barış, sülh olacağına ola bilər ki, atəşkəs olsun. Son zamanlarda da sizlə razıyam ki, Rusiyanın Ukrayna arasında işğal etdiyi torpaqlara görə qətdə liderləri bəzi fikirlər bildirirlər. Bəlkə də bu diplomatik bir
manevradır gelişleriyle. Ama Ukrayna'ya silahlar gelir, Ukrayna dövləti həlledici hücum artırır. Həlledici hücum nəzərinizcə nə vaxt olacaq? Mən düşünürəm ki, bu təlimlər, silahların öyrənilməsi, bunların Ukrayna ordusunun əsgərlər arasında adaptasiya olunması, daha həmin o lentiz yardımının artması avqust ayına doğru Ukrayna-Rusiya cəfəsində dönüş olacaq. Və payız ayına doğru da həm Rusiyada hakimiyyət dəyişikliyi və bu sanksiyaların, iqtisadi ambargoların Rusiyada özü təsirini göstərəcək. Yəqin məlumatınız var, iyunun 29-u, 30-u İspaniyanın paytaxtı Madriddə NATO-nun sammiti keçiriləcək. Bu sammitdə Ukrayna ilə əlaqədar mühüm, əhəmiyyətli qərarlar alına bilərmi? Mən düşünürəm ki, bundan NATO-nun növbədən kənar toplantısında demək görüş keçirir Ukrayna ilə bağlı. Ukraynaya təhlükəsizliyi ilə bağlı hər cür dəstəyin verilməsi ilə bağlı fikirlər səsləndirildi. Baxmayaraq ki, NATO dövlət üzvlərinin də bundan bağlı fikir ayrılıqları var. İndi bu 29-30-unda isə əsas müzakirə İsveç-Finlandiya məsələsi olacaq. Elə mən düşünürəm ki, Ukraynaya görə dəstəyin təminləndiyi nümayiş olunacaq. Ukraynaya amma NATO üzvlük məsələsi gündəmdə deyil. Elə dediyiniz kimi, bu sammitdə Finlandiya və İsveçin NATO-ya qəbul edilib edilməməsinin müzakirə olunacağı gözlənilir. Ancaq Stoltenberg açıqlayıb ki, Türkiyə bizim üçün, NATO üçün çox əhəmiyyətli, vacib müttəfiqdir. Türkiyəyə qarşı terror təhdidləri var. Türkiyəni haqlı hesab edir. Yəni, necə düşünürsünüz, bu sammitdə NATO, Finlandiya və İsveçin NATO-ya qəbul edə bilərlərmi? Yəni, bu barədə bir ciddi adım atıla bilərmi? Mən sizdən maraqlı sualdır, Çamur bəy. Dünən Finlandiya mətbuatının yazının istinadən deyirəm ki, Türkiyənin tələbləri var ki, həmin sizin dediyiniz demək ki, PKK terror təşkilatının mənsubları və FETÖ terror təşkilatı ilə bağlı. Ki, Finlandiya mətbuatı yazır ki, Finlandiya dövləti bu adamlara Türkiyə iadəsini verməyir. Demək, Türkiyənin hələli istəkləri yerinə yetirilmir. Ancaq görsənən budur ki, pərdə arxası İsveç-Finlandiya bir diplomatik görüşməni aparır Türkiyə ilə. Amma Türkiyə dövlətinin, prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri İbrahim Kalınla istinadən ki, hələlik bu görüşmələrdə də sizə sözlə qoyub bir istinad bir uğur əldə olunmayıb. Nə İsveç, nə Finlandiya, Türkiyənin haqlı tələblərini yerinə yetirməyib. Bundan əlavə Şamo bəy, Türkiyə dövlətinin başqa istəkləri də var. Türkiyəyə qarşı olan silah sanksiyalarının satılması geri götürülsün. S-400 məsələsi, F-35 məsələsi ilə bağlı da istəkləri var. Bunlar da hələ gündəlik olmayıb. Düzgün vurguladığınız ki, NATO-nun baş katibi dəyərli bildirir, terror təşkilatı ilə bağlı, Türkiyənin təhlükəsizliyi ilə bağlı belə deyək, istəkləri nəzərə alınmalıdır. Ancaq nə İsveç, nə də Finlandiya bəyan edirlər ki, onların ərazisində olan, hətta İsveç parlamentində keçmiş PKK mənsubunu da bir millət təşkilatı var, onların geri verilməz və yaxud da onlar haqqında hər hansısa bir tədbir görülməyəcək. Mən düşünürəm ki, Şamu bəy, Türkiyə dövləti İsveç-Finlandiya ilə bağlı fikirlər gedir, tezir bir həyat edir. Türkiyə dövlətinin əsas ana xətlərindən biri S-400, F-35, yəni qısası Türkiyəyə qarşı qoyulan silah ambargosunu götürmək. Elə bu arada Türkiyə ilə bağlı maraqlı məlumatlar da mediada dolaşır. Yəqin ki, məlumatınız var, Türkiyə ordusu Suriyanın şimalında PKK-ya bağlı terror qruplaşmalarına qarşı geniş miqyaslı əməliyyata başlamağa hazırlaşır. Bəli. Buna cavab olaraq da Suriya Prezidenti Bəşər Əsəd qeyd edib ki, bu geniş qarşıdurmalara səbəb ola bilər. Bilirsiniz ki, Türkiyə Rusiya ilə hazırda dost ölkədir. Rusiya eyni zamanda Suriya ilə də müttəfiq ölkədir. Bu arada Türkiyə bu müttəfiqlik münasibətlərini Rusiya ilə necə tənzimləyəcək sizcə? Yəni, Rusiya buna imkan verəcəkmi Türkiyənin Suriyada geniş miqyaslı hərbi əməliyyatlar aparmasına? Maraqlı sualdır. Birincisi, imkan verməyəcək Şamo bəy, pisli baxmır.
2008'də bilirsiniz Lavrov Ankara'ya səfərə gəldi. Orada bu müzakirə oldu. Türkiyə tərəf fikirlərini bildirib. Lavrov da Türk-Rusiya tərəfinin mövqeyini açıqlayıblar. Bütün dünya deyir ki, əgər Türkiyə Suriyada əməliyyat keçirsə, bu Suriyanın ərazi bütövlüyünün pozulması deməkdir. Hətta Türkiyənin özündə həm siyasətçiləri, həm ekspertləri deyirlər ki, gəlin biz əməliyyat aparmayaq, biz Suriyanın indiki hakimiyyətinin oturaq danışaq, müzakirə elə bu təhlükəsizlik koridorunu aça bilərik. Türkiyənin mərkəzi hakimiyyəti, yəni prezidenti buna bu fikri istibaxmır və Əsədlə qətiyyən yaxınlaşmaq da belə istəmir. Biz ara sıra bəzi diplomatik müzakirələr keçirir. Yəni, nə Lavrov, yəni Rusiya bunu istəmir, nə Vaşinqton istəmir Şamov bəy, hətta Tehran belə istibaxmır. Ona görə də Suriya məsələsində Rusiya, Türkiyə müttəfiqliyi deyək, dostluğu deyək, münasibətləri pozula bilərmi? Xeyr, pozula bilməz. Niyə pozula bilməz? Türkiyə, Suriya məsələsində fəlakətin uçurumun dibindən gəldi Şamoldan. Yəni, 2011-də Suriyada vətəndaş müharibəsi başladı və orada Türkiyənin pozisiyası, mövqeyi fərqli idi. 2016-cı il hərbi çevrilişə cəhddən sonra Türkiyə Respublikası yaxın şərq Suriya siyasətini dəyişdi. Bax, bunun altını çizirəm. İranla, Rusiya ilə müttəfiqlik sahəsində Suriyadakı bataqlıqdan xilas ola bildi. Bugün Astana müzakirələr var, bilirsiniz. Ora Türkiyənin Rusiya müdaxilə dəvət edib. Türkiyə orada hərbi əməliyyatlar keçirənlər Rusiyanın dəstəyini olur. Ona görə də Lavrovun dediyi kimi bizim aramızda fikir ayrılıqları çoxdur. Ancaq oturub müzakirə aparmalıyıq. Çünki bugün Rusiyanın Türkiyə ilə münasibətlərin pozulması ona sərf etmir. O cümlədən Türkiyənin Rusiya ilə münasibətlərin pozulması ona sərf etmir. Yaxın şərq, Aralıq dənizi, Qafqazda, digər məsələlərdə. İndi Türkiyə dövləti, bəli, Suriya əməliyyatına hazırlıqlar gedir. Amma hələ ki, bundan da bağlı diplomatik danışıqlar aparılır ki, bunun nə dərəcə uğurlu olmaz. Çünki NATO-nun sizin az öncə vurguladığınız Stoltenberg dedi ki, bəli, terror təhlükəsi bağlı Türkiyənin fikirləri nəzərə alınmalı, amma Stoltenberg NATO deyir ki, Suriyanın da ərazi bütövlüyü məsələsi var. Və Əsədin də Raşad Hüdəyə verdiyi müsahibədə də deyir ki, Şamovə cavab verəcək Suriya ordusu. Hətta İdlib məsələsində deyir ki, gezi-tezi bizim nəzarətimizdə olacaq. Ona görə də fikir ayaqları çoxdur, amma bu münasibətdə danışılaraq nəsə məsələdə bir müddət sonra müzakirə olunur və həll oluna bilər. Yeri gəlmişkən, bir məlumatı da nəzərinizə çatdırım Teymur bəy. Yəqin ki, məlumatınız var. ABŞ Dövlət Departamentinin yaydığı məlumata görə ABŞ Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Karin Donfrint iyunun 14-dən 19-una dək Cənubi Qafqaza, Azərbaycana, Gürcüstana və Ermənistana səfəri olacaq. Bu səfər çərçivəsində Karin Donfrint Azərbaycan, Gürcüstan və Ermənistanın öz yollarını müəyyən etmək hüququnu vurğulayacağı bildirilir. Yəni, maraqlıdır, Rusiyanın Ukraynaya qarşı təcavüz etdiyi bir vaxtda, müharibə getdiyi bir vaxtda bu Cənubi Qafqaz ölkələrini ABŞ Rusiyanın təsirindən çıxarmağa mı çalışır? Çıxarmağa çalışır. Rusiya-Ukrayna müharibəsi başlayandan Cənubi Qafqazda maraqlı siyasi proseslər gedir. Azərbaycan və Ermənistan arasında Qərbin vasitəsilə ilə danışıqlar gedir. Az da olsa, işin ucu olsa da bir müəyyən uğurlar var, komissiyaların yaradılması, sərhəd delimitasiya ilə bağlı görüşlərin keçirilməsi gedir. Son zamanlar Azərbaycan Respublikasının dövləti qərblə yaxınlaşmağı, qərbə doğru inteqrasiya etməyə, qərbi Qafqaza gətirib, həm Azərbaycanın Ermənistanla olan bu bahisəli ərazili problemlərinin həll olunması və Rusiya təhlükəsindən qərb istifadə ilə qorunması prosesi düzgündür, yerindədir, alışlanmalıdır, dəstək verilməlidir. Dünənlərim Şamo bəy, Gürcüstanın baş naziri maraqlı bir fikir göndərib ki, 23-24-də əgər həm Avropa İttifaqı, Azərbaycan haqqında ürəyə açan sözlər deməsək, bizim də addımlarımız var. Ona görə
çok maraqlı prosesler gedir. Bilirsiniz, Ukrayna'nın Avropa İttifaqı üzvlüyü ilə bağlı gələn 23-24-dür. Hə, yox deyiləcək. Yola davamlı. Ona görə də düzgündür. Son zamanlar Qərbin prezidentinin, demək nümayəndələri, ABŞ prezidentinin, Azərbaycanın prezidentinə göndərdiyi məktublar, Azərbaycana əsasən də Rusiya-Ukrayna müharibəsindən bağlı təşəkkür etməsi, yardım etməsindən alın, xoş fikirlər bildirir. Ona görə də Cənubi Qafqazada isti siyasi proseslər gedir. Ümumiyyətlə, bizim son zamanlarda da bu proses gedir. İndi bundan da Rusiya bəlkə narahatdır. Ermənistanda baş verən siyasi proseslər və o cümlədən də bilirsiniz ki, dünənlərin bu cümlə Laçın dəhlizində bir atəşkəs, demək, erməni orada olan qeyri-qanunsal nümayəndə oradakı olan Rus əsgərlərinin atış açıqda. Ona görə də Rusiya bundan narahatdır. Lavrovun son zamanlarda, demək, Azərbaycana qarşı verdiyi aqresiv fikirlərin altında da bu edir. Ona görə də Cənubi Dövlət Katibinin Cənubi Qafqazda səfəri önəmlidir və bundan başqa da Azərbaycan Respublikasının prezidentinin köməkçisinin də ABŞ-da səfəri, maraqlı görüşlər keçirilməsi, orada müzakirə olunmasıdır. Bəli, Cənubi Qafqazda bizim Rus-Ukrayna müharibəsi Cənubi Qafqazın taleyində geosiyasi prosesləri də dəyişib. Mən demirəm, Rus-Ukrayna müharibəsi bizim problemli məsələlərimizi həll olunacaq. Amma bir ona bir yol açır, işıq tutur və bundan sonraki proseslərə də biraz Rus-Ukrayna müharibəsi keçmiş postsovet ölkələrinin taleyini həll edib, Azərbaycanın taleyini həll edib. Buna görə də bu proses düzgündür, doğrudur, yerindədir. Teymur bəy, elə yer gəlmişkən Lavrovun fikirlərinə diqqət çəkdiniz. Bilirsiniz ki, iyunun 8-də, 9-da onun Yerevana səfəri çərçivəsində keçirilən mətbuat konferansında, açıqlamasında o Xocalı və onun Fərux kəndi ilə bağlı vəziyyətin Azərbaycan və Ermənistan arasında sərhədin delimitasiyası çərçivəsində nəzərdən keçiriləcəyini bildirib və sonradan bu fikirlərinə düzəliş edildi Rusiya Xarici İşlər Nazirliyinin saytında. Sizcə Lavrovun bu cür Ermənistanın maraqlarına uyğun çıxışından sonra necə düşünürsünüz? Delimitasiya prosesi şəffaf keçirilə bilərmi? Yəni burada Azərbaycanın maraqlarının əksinə addımlar atıla bilərmi? Ümumiyyətlə, Şamil bəy, Rusiyanın dövlət nümayəndələri 24 fevral Rus-Ukrayna müharibəsi başlayandan çox agresivləşir. Çox səhvlər mümkündür. Diplomatik səhv. O zaman Lavrov. Amma bildiyim qədər o Fərux məsələsindən bağlı fikrini geri götürür. Xeyr, sualınızın cavabı budur ki, xeyr, Rusiya hər vəzə bu prosesin qarşısı almaq üçün çalışır. Olasın dəhlizində atəşkəs, Kəlbəcər ətrafındakı məsələlər var. Təbii ki, 200 illik burada hansı siyasəti, imperial siyasətini aparıb, ermənilərin yanında Azərbaycana qarşı öz oyunlarını oynayır. Rusiya, Azərbaycan və Ermənistan arasındakı sülhün, bu problemlərin, sərhəd delimitasiyanın məsələlərinin bitməsini istəmir. Ona görə də öz proseslərini oynayır. Biz isə öz milli maraqlarımız çərçivəsində hər cür siyasətindən artıb milli maraqlarımızı qorumalıyıq. Teymur bəy, Gürcistanın qərbə meyilli olduğu hər kəsə məlumdur. Ancaq Ermənistan hələ də ortada qalıb, vəziyyəti tənzimləyə bilmir. Rusiyadan çəkindiyindən qərbə yaxınlaşa bilmir istədiyi səviyyədə. Azərbaycan da eyni vəziyyətdə. Bu, ABŞ dövlət katibinin, köməkçisinin regional səfərindən sonra bu ölkələrin, hansı ki xüsusən də Azərbaycan və Ermənistanın mövqeyində bir dəyişiklik olacaq mı qərbə doğru? Şamo bəy, qəşəng maraqlı sualdır. Artıq dəyişiklik var Azərbaycan dövlətinin mövqeyində. Biz Avropa Şurasına üzv olmuşuq. Biz balanslı siyasət aparırıq. Həm də bizim təhlükəsizliyimizlə bağlı garantiyalarımız istəyirik. Amma son zamanlarda Avropa özü də son zamanlarda Qafqaz-Azərbaycan siyasətini dəyişiklik edir. Baxın, Azərbaycan-Ermənistan arasındakı bu vasitəçiliyi Vaşinqtonla dəstəkləyir. Nə olsun baxmayaraq ki, Avropa İttifaqı aparır. Amma Şamo bəy, mən sizin o fikrindən bir balaca razı deyiləm ki, Gürcistandakı indiki hakimiyyətin
indiki baş nazir Rus həddinə bağlı bir. Elə isti baxan adam. Özünüz də bilirsiniz, yaxşı bilirsiniz ki, Rus, Ukrayna müharibə Gürcüstan sanksiyalar qoşulmuyor. Sərhədləri açıb, digər məsələlər gedir. Ona görə mən bir girişdə vurguladım ki, dünənlərim Qaribaşvilinin maraqlı bəyanatı ki, 23-24-ü Avropa İttifaqı Gürcü xalqının bizim dövlətimizin bu mənafiyyəni uyğunluyor olmayan açıqlamalarda və yaxud da bildirsə, qərar versə, bizim də özümüzün mövqeyimiz var. Elə bir fikir görür. Bu nə mövqeydi, bunu bilinmir. Ona görə də qaldı Paşinyan, Paşinyan qərblə də, konkret Parislə də, Vaşinqtonla da çox balanslı siyasət aparır. O cümlədən də Rusiya. Bəli, bu proses gedir. Biz 10 növr bəyanatından sonra obyektdən subyektə çeviririk. Əgər Cənubi Qafqazda Tiflis önəmli bir siyasi mərkəz idisə, 10 növr bəyanatından sonra Şamova, Bakı İrəvanın önəmli bir siyasi bir mərkəzə çevrilib. Bu mərkəzi, bu paytaxtları öz yanında görmək istəyir dünyanın gözücüləri və biz onsuz da deyirdik ki, biz 10 növrdən sonra biz seçim etməliyik. Biz indi seçim etmişik. Daha doğrusu, tələsmədən, səbirdən, qərbdən danışıqlar aparır. Ona görə də qərbin, Vaşinqtonun bura gəlməsi doğrudur, düzgündür. Amma Rusiya ilə də biz münasibətləri davam etməliyik. Hələlik Rusiyanın Cənubi Qafqazda, o cümlədə Qarabağ ətrafında təsir güclərini saxlamaqdadır. Çox sağ olun, Teymur bəy, təşəkkür edirəm. Siz sağ olun.